Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub. 2 mərtəbə 5 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Sənədi kupçadır. İpoteka üçün də yararlıdır. Həyətdə besetkada inşa olunub. Həyətə iki maşın rahatlıqla daxil olur. Yerləşdiyi yerdə hündür yerdir. Yerləşmə yerdə Zabrat Məhəmmədi yoludur. Mərkəzi yola da yaxın məsafədədir. Sənədlər də qeyd etdiyim kimi tam qaydasındadır. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Yer isti poldur. Sol tərəfdə qonaq otağı yerləşir. Pol laminatdır. Bir otaq. Mətbəx. Hamam və sanitar qovşaq ikisi birlikdə. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin dəhlizi. Bu qapıdan da eyvana çıxış var. Sağ tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Və buranı da qardırob etmək mümkündür. Dəhlizin sonunda sağda bir otaq. Solda ikinci yataq otağı. Girişdə sol tərəfdə qonaq otağı. Ev 2 sot yarımdan inşa olunub, 2 mərtəbə 5 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur, sənədi kupçadır. Qiyməti 138 min manat. Qiyməti yenidən qeyd edim 138 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.